haqlısın, əziz dəyərli nəqiz bütün izləyicilərimiz, dəyərli müştərilərimiz. Təqdimatımız Nərmanov filialındandır. İndi sizlərə son model qəşəng brüslü kostyumlar təqdim eləyəcək. Verdanın son kolleksiyası, ən sevilən kostyumumuz. Ölçə aralığı 42-dən 50-yə kimi. Minimal qiymət 350 manat. Getdik. Bax, bu da brüçnü, gold retriever. Ölçə aralığı 42-dən 48-ə kimi 180 manata yox. 144 manata 20% indirimlə. Ölçə aralığı 42-dən 48-ə kimi endirimlə 120 manata. Şalvar beyli rezinkada qəşəng kostyumdur. Ölçə aralıqlar da var. Bu da mamırlı vilur, ən sevilən brüçlü kostyumumuzdur. 42-dən 48-ə kimi endirimlə 120 manat. Daxvinin son yeni kolleksiyasıdır. Brüçlü kostyum, material, vıxadnoy, qəşəng bir dənə kostyumdur. Ölçə aralığı.